1993-cü ilin martın 1-dən martın 1-dən Nərmanov rayonu 207 sallı orta məktəbdə çalışıram. Bununla 3-cü məktəb rəhbəridir ki, bir yerdə çalışırıq. O 2 məktəb rəhbərlə heç bir problemimiz olmuyor. Bu insan hüquqlarımızın pozulmasında, məktəb rəhbərliyi hüquqlarımızı pozur, dərs bölgüsündə heç bir bərabərliyə üstünlük vermir. Əksinə, bizi aşağı səviyyədə tutur. Çünki 2 il bundan əvvəl biz öz haqqımı tələb elədiyimə görə dərs bölgüsü olmuşdu. Oktyabrın 23-ünə qədər, sentyabrın 15-dən dərs başlayır. Oktyabrın 23-ünə qədər mən dərsi apara-apara əlimdən alıb başqasının adına yazır. Nədir-nədir? Eşitdiyimə də görə, onu mənim, onu sənin. Bax, belə bir mövqeyinə yanaşır. Başqalarının üstünə dərs yazır, düzdür. Burada müəllim, ən böyük korrupsiyanın başında elə müəllim özü durur. Müəllim özü buna yol verməsə, yəni bu insan onun üstünə dərs yaza bilməz. Dərsi yazır üstünə, dərs deyilməyə, fakültetiflər daha doğrusu. Deyilməyə götürür, pulunu alırlar, verir buna da müdürə. Mən bunu eləmədiyimə görə məni ilə düşünüşüb, məni ilə münaqişə qurub. Bu elə bir özəl müəssisədir. Deyəndə də haqqı tələb eləyəndə deyir, get hara istəyirsən deyə. Mənim özüm də tənha qadınam, heç bir yerdən də köməyim yoxdur. 333 manat maaş alırdım, indi ilin ortasında başlayıb ki, sinib bağlanır. Buna da tərəqqi medali ilə təltif olunub bu insan. Hansı əməllərinə görə bu insan tərəqqi medali ilə təltif olunub? Mənə çatmır. Məktəbə axın yoxdur. Uşaqlar əksirin, məktəb boşalır, siniflər bağlanır. Bunun özü elə bir subutdur da. Direktor yaxşı rəhbərin müəssisəsinə axın olar əksinə. Bunda əksinə məktəbə axın yoxdur. Demək, siniflər bağlanır. Nəyə görə? Buna sual olunsun ki, nəyə görə bu siniflər bağlanır? Uşaqlar nəyə görə buradan qaçıb gedirlər? Məktəbə gəlməyən halda uşaq evdə oturur, yazılır, pul alır. O üçün rüşvət xorluq başalıb gedir. Bu məktəb, kim də tələb eləyirsə haqqını, şaxmat oyunu kimi fırladıb onu vırmaq istəyir, aradan götürmək istəyir. Mənə çatmır ki, bu insan bura özəl müəssisədir, bura bazardır, bura ticarət mərkəzidir, yoxsa təhsil müəssisəsidir. Bax, bunu bilmək istəyərdim. Mən öz səlahiyyətli bu təhsilə baxan məmurlardan xahiş eləyirəm ki, buna zəhmət olmasa buna diqqət yetirsinlər. Bunun ölçüsünü götürsünlər. Götürə də bilmirsə, hörmətli prezidentimizə. Mən indi keçən il, 2 il bundan əvvəl, daha doğrusu mənim haqlarım, hüquqlarım pozulub, haqqımı tələb elədiyimə görə, mən eləmişdim prezidentimizə, telegrama vurmuşdum, Mehriban Əliyevaya telegrama vurmuşdum, Təhsil Nazirliyinə getmişdim. Təhsil Nazirliyində də bunun arxası var. Başlayırlar, müəllimlər hamısı qorxur. Düzdür, deyəcəklər, subut, müəllimlər qorxusuna deməyəcəklər, arxada danışırlar, hamı qorxur. Haqqını tələb eləyə bilmirlər heç bir. Müəllimlərə deyəndə deyir ki, əşinliyimin arxasında belə adam var. Boşa düşmədim. Bəs onda bu qanunlar hara gedir? Bu insan Azərbaycan Respublikasının qanunlarını istədiyi formada özünə sərf olunan surətdə dəyişir. Özünə sərf olunan. Arxasında deputat qohumu durur. İbrahimov Eldar. Bəs sizin öz rayonunuzun deputatı kimdir? Öz rayonumuzun mən Hərstad 2-ci ildən oradan çıxmışam. Füzuli rayonundanam. Düzdür, anam məcburi köçkünüydü. Bir ana, bir balaydı. Mən anam xəstə idi. Baytdan 5000 pul götürüb anamı dəfn eləmişəm. Onu mən verə bilmirəm. İndi 200 neçə manatıram. Mən dolanım, yoxsa banka verim. Siz bununla bağlı millət vəkilinizə müraciət etmişsiniz? Bununla bağlı eləməzəm. 2 il bundan əvvəl o problemlərim, başqa problemlər var idi. Onunla bağlı elədim, gördüm, heç bir nəticə olmadı açığı. Adilə müraciət etmişəm. Başqa problemlə əlaqədar, başqa problemlə, bunun problemlə yox. Ona görə də fikirləşdim ki, yəqin ki, bir əhəmiyyətsizdir. Buna görə müraciət eləmişdim də. Bax, belə bir şey.